Danışır Maçkala, axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Söhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Rusiya Federasiyasının prezidenti Vladimir Putin, Böyük Britaniyanın baş naziri Tereza Meyə Londonun mərkəzində törədilən terror aktının faciəli nəticələri ilə əlaqədar başsağlığı verib. Putin həlak olanların ailələrinin dərdinə şərik olduğunu bildirib və ekstremistlərin əlindən zərər çəkənlərə şəfalar arzulayıb. Xatırladırıq ki, mart ayının 22-sində Londonun Westminster körpüsündə sükan arxasında olan terrorçu piyadaları, o cümlədən 3 polis əməkdaşını vurmuşdu. Nəqliyyat vasitəsini Britaniya parlamenti yaxınlığında tərk edən sürücü əlində soyuq silah qarşısına çıxanları bıçaqlamağa və parlamentə soxulmağa cəhd etmişdir. Məlumata görə insanlara atəş açan şəxs polis tərəfindən öldürülüb və Britaniyanın paytaxtı Londonda törədilən terror aktı nəticəsində ölənlərin sayı 5 nəfərə çatıb, 40 nəfər yaralı var. Respublika rəhbəri Ramazan Abdullətipov Dağıstanın hidrometeoroloji xidmət işçilərini və veteranlarını peşə bayramları münasibətilə təbrik edib. Təbrikdə deyilir, çətin iqlim şəraitində bütün sutka ərzində bəzi hallardasa ağır keçilən ərazilərdə belə siz sədaqətlə və fədakarlıqla öz peşə borcunuzu yerinə yetirirsiniz. Sizin proqnozlarınızın dəqiqliyi və səmərəlliyindən əsasən cəmiyyətin bir çox həyat fəaliyyəti sahələri asılıdır. Sizin meteorologiya, hidrologiya sahəsində apardığınız tədqiqatlar ətraf mühitdə mövcud vəziyyətin monitoringi respublikamızın və bütövlükdə ölkənin davamlı sosial-iqtisadi inkişafına böyük töhfələr verir. Sizə Dağıstanın və Rusiyanın rifahı naminə qarşıdakı fəaliyyətinizdə uğurlar arzulayıram. Respublika rəhbəri Humzax və Onsukul rayon başçıları Səid Yusupov və İsa Nurməhəmmədovla görüşərək onların tabeliyində olan rayonlarda mövcud sosial-iqtisadi vəziyyətlə maraqlanmışdır. Onsukul rayon başçısının məlumatına əsasən munisipal birlikdə 2016-cı ildə iqtisadiyyatın şəffaflığı önəmli layihənin tətbiqi çərçivəsində torpaq sahələrinin və daşınmayan əmlak obyektlərinin aktualizasiyası, vergi qeydiyyatı, müvafiq qeydiyyatdan keçməyərək iş aparan sahibkarların üzə çıxarılması istiqamətində gərəkli iş aparılıb. Yerli büdcəyə ötən il vergi və qeyri-vergi mənbələrdən 80,5 milyon rubl gəlir daxil olub. Vergi üzrə plan demək olar ki, 100% yerinə yetirilib. Respublika büdcəsindən maliyyə yardımı çərçivəsində daxil olmuş vəsait 58% təşkil edib. Ramazan Abdullətipov vergi toplanışı üzrə göstəriciləri daimi nəzarət altında saxlamaq barədə tapşırıq verdi. Onsukul rayonunda 2016-cı ildə əsas kapitala bütün maliyyə mənbələrindən investisiya həcmləri 112,8 milyon rubl olub. Rayonda 120 yerlik uşaq bağçası istismara verilib. Eləcə də Axulqo Ümumi Xatirə Ümumi Tali kompleksi inşa edilib. 2 pərnik təsərrüfatının heyvandarlıq firmasının inşası başa çatdırılıb, 40 hektarda yeni bağ salınıb. 7,8 milyon rubl məbləğində fərdi investisiyalar cəlb edilib. Aqrar məhsul istehsalı ilə 92 kənd təsərrüfatı, 140 kəndli fermer və 6845 fərdi təsərrüfatlar məşğuldur. Rayon ərazisində 12 mədəniyyət evi iş aparır. Ramazan Abdullətipov müvafiq işləri sistemləşdirmək, tətbiq edilən layihələri pasportlaşdırmaq, əhalinin maddi rifahının artımına yardımçı olmaq barədə gərəkli tapşırıqlar verdi. Hunzax rayonunun başçısı Səid Yusupov öz çıxışında dotasiyaların aşağı salındığını açıqladı. Əgər 2015-ci ildə bu rəqəm 38% idisə, hal-hazırda 24%-dir. Ötən il yerli büdcəyə plan üzrə nəzərdə tutulan 133 milyon rubl əvəzinə 145 milyon rubl məbləğində gəlir daxil olub. Vergi qoyuluşu bazasına 800 torpaq sahəsi keçirilib. Torpaq və əmlak vergisinin təmini 100% yerinə yetirilib. Qeyri-formal məşğuliyyətli 638 nəfər aşkar olunub. Rayonda yeni tikiş fabriki işə salınıb ki, bu da yerli sakinlərin əlavə iş yerləri ilə təminə yardımçıdır. Uşaq bağçalarında yerlərin sayı artırılır, 3 müasir futbol meydançası tikilib. Fərdi vəsait hesabına bir neçə məktəbin təmiri planlaşdırılır. Cari il Humzax rayonunda xalq şairi Həmzət Sadasanın anadan olmasının 140 illiyi də geniş qeyd ediləcək. Respublika rəhbəri bu əlamətdar tarixin bayram edilməsi ilə bağlı hazırlıq işlərini daimi diqqət mərkəzinə almaq barədə tapşırıqla çıxış etdi.
Səid Yusupov Hunzax rayonunda bir sıra yaşayış məntəqələrinin qazlaşdırılması və Hunzax-Qosatl yolunun inşası ilə bağlı problemləri də açıqladı. Bu əlaqədə Ramazan Abdulətifov müvafiq məsələlərin həllində gərəkli yardımın təmini üzrə tapşırıq verdi. Respublikanın hökumət sədri Abdusəməd Həmidov Rusiya Federasiyası İnşaat Nazirliyinin mənzil kommunal təsərrüfatı üzrə departamentinin direktoru Andrey Tamansevlə görüşüb. Söhbət gedişində Respublikaya Federal Nazirliyinin komissiyasının təşrif buyurduğu barədə məlumat səsləndi. Müvafiq komissiya Tarnayır su təminatı və təmizləmə qurğularının, Miyatli Maşqala su kəmərinin 3-cü xəttinin inşası və istismarı işlərinə diqqət yetirir. Andrey Tamansevin sözləri ilə son 3 ay gedişində Dağıstan hökuməti tərəfindən içməli suyun keyfiyyətinin müəyyən edilmiş tələblər səviyyəsində təmini üzrə olduqca gərəkli işlər tətbiq olunub. Cari il aprel ayının ortalarında Tarnayır təmizləyici qurğuları və Miyatli Maşqala su kəmərinin 3-cü xətti işə salınacaq. Əgər texnoloji proses tam təmin olunarsa, deməli qarşıya qoyulan vəzifələrin öhdəsindən gələ bilmişik deyə Tamansev qeyd edib. Görüş çərçivəsində Xuşet, Şiryurt təmizləyici qurğularının rekonstruksiyası ilə bağlı məsələ də müzakirə olundu. Beləliklə, Xasavyurt, Kizilyurt, Kaspisk və İzbirbaş şəhərlərini cari ilin sonuna dək təmiz su ilə təmin etmək mümkün olacaq. Abdusəməd Həmidov Respublikanın profilli nazirlik və idarə başçılarına bu əlaqədə maliyyə xərcləri ilə bağlı təkliflərini hazırlamaq barədə tapşırıq da verib. Respublikanın Təhsil və Elm Nazirliyindən daxil olmuş məlumata əsasən, mart ayının 23-də ölkənin bütün regionlarında coğrafiya, informatika üzrə 2017-ci ilin vahid dövlət imtihanlarının erkən mərhələsi baş alıb. Dağıstanda ilk imtihanları Mahaçqala, Dərbənd, İzbirbaş, Xasayurt şəhərlərində və Girgebil rayonunun Kikuni kəndində ötən illərin 150-dən çox məzunu verib. Bütövlükdə vaxtından əvvəl mərhələdə imtihanları 3500 iştirakçı verib. Cari il vahid dövlət imtihanları bir ilə dəyişikliyə məruz qalmayıb. Xatırladırıq ki, coğrafiya üzrə imtihana 3 saat, informatika üzrə isə 3 saat 55 dəqiqə vaxt ayrılırdı. İmtihanların gedişinə isə 40 ictimai nəzarətçi diqqət yetirib. Respublikanın Təhsil və Elm Naziri Şahabas Şahov Mahaçqalanın 22 nömrəli məktəbində imtihana hazırlıq işlərinə diqqət yetirmişdi. Qeyd etmək istərdik ki, ilk imtihanların nəticələri aprel ayının 4-də məlum olacaq. Sonra məzunlar mart ayının 27-sində rus dilindən imtihan verəcəklər. Cari ilin vahid dövlət imtihanlarının erkən mərhələsi isə aprel ayının 14-də başa çatacaq. Siz xəbərlər buraxılışını dinlədiniz.